Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. İkisaylı internet televiziyasının efirində xəbər vaxtı, studiyada Şəfiqə Dadaşovadır. Günün asıl xəbərlərini bizdən alacaqsınız, amma öncə xəbərlərin qısa başlıqları nəzər salaq. Cəbhə xəttində atəşkəs yenidən pozulub. Soçidə 4.5 bal gücündə zəlzələ olub. Amerikada polislə etirazçılar arasında toqquşma səngimir. İndi isə bu və digər xəbərlər haqqında daha ətraflı. Cəbhə xəttində atəşkəs yenidən pozulub. Müdafiə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, erməni silahlı bölmələri iri çaplı pulyomatlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini ümumilikdə 21 dəfə pozub. Müdafiə Nazirliyinin saytına istinadən verdiyi xəbərə görə, Ermənistan Respublikası İcavan rayonunun Paravakar kəndində yerləşən mövqələrdən Axsafa rayonunun Köhnə Qışlaq kəndində, Noyanberyan rayonunun Barikamavan kəndində yerləşən mövqələrdən Qazax rayonunun Qaymaqlı kəndində, Krasnoselsk rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən Gərəbə rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrimiz atəşə tutulub. Məsumə Babayev, İkisahil TV xəbər vaxtı üçün. Rusiyanın Soçi şəhəri yaxınlığında zəlzələ baş verib. Yeraltı təkanların episentri Qaradənizdə, mərkəzi ocağı isə 10 km dərinlikdə yerləşib. Dağıntı və zərər çəkənlər barədə hələlik dəqiq məlumat yoxdur. Amerikanın Şimali Karolina ştatında etirazçılarla polislər arasında toqquşma baş verib. Qarşıdurma zamanı xəsarət alan bir şəxs xəstəxanada keçinib. Məlumata görə polis etirazçıları dağıtmaq üçün gözyaşardıcı qazdan istifadə edib. Etirazlara səbəb bir gün əvvəl qara dərli Keith Scott'un polis tərəfindən öldürülməsi olub. Qeyd olunur ki, 43 yaşlı kişini öldürən polis əməkdaşının özü də qara dərlidir. İnsidentdən sonra Charlotte şəhərində ixtişaşlar qeydə alınıb. Şəhərdə fövqəladə vəziyyət elan edilib. Xatırladaq ki, bir neçə gün əvvəl eyni ilə belə hadisə baş vermişdi. Sentyabrın 19-da ABŞ-ın Oklahoma ştatında polis əməkdaşı qara dərli Terence Kratcheri güllələyərək öldürmüşdü. Məsumə Babayev, İkisahil TV xəbər vaxtı üçün. Amerika Birləşmiş Ştatlarında ehtiyatların azalması neftin 3% bahalaşmasına səbəb olub. Dünya bazarında neftin qiyməti yenidən bahalaşıb. New York'un NYMEX MTA birjasında keçirilən elektron ticaret əməliyyatları gedişində Vital neftinin qiyməti bir barelə görə 0.47 dolar artaraq 45.181 dolar təşkil edib. AS London qitələrarası birjasında Brent markalı neftin bir barelin dəyəri isə 0.45 dolar artaraq 47.28 dolar olub. Neftin bahalaşmasına ABŞ-da xam neft ehtiyatlarının azalması ilə bağlı xəbərlər səbəb olub. Belə ki, ABŞ-ın Energetika Nazirliyinin açıqladığı statistikaya əsasən 6.2 milyon barel azalaraq 504.6 milyon barelə düşüb. Bu, fevralın 12-sindən bəri ən aşağı göstəricidir. Bununla yanaşı, neft ehtiyatlarının həcmi ötən ilin eyni dövründəkindən 11% yüksəkdir. Leyla Şıxəliyeva, İkisahil TV xəbər vaxtı üçün. Azərbaycanlı güləşçi hərbiçilərin yarışında dünya çempionu olub. Ağa Hüseyin Mustafayev Şimali Koreyadan olan idmançı Gwangkin-ə 8-5 hesabı ilə qalib gələrək 61 kg çəki cərəzəsində dünya çempionu olub. Sentyabrın 21-də Makedoniyanın paytaxtı Skopje şəhərinin ən böyük idman arenalarının biri Boris Trayovski adına idman mərkəzində Beynəlxalq Hərbi İdman Şurasının himayəsi altında keçirilən güləş üzrə hərbiçilərin 31-ci dünya çempionatının təntənəli açılış mərasimi olub. Mərasimdə Makedoniyanın hökumət nümayəndələri, bu ölkənin Müdafiə Nazirliyinin rəhbərliyi, Beynəlxalq Hərbi İdman Şurasını və iştirakçıları ölkənin nümayəndələri iştirak ediblər. Azərbaycanın 4 sərbəst güləşçisi yarışlara qatılıb. Onlardan Ağa Hüseyin Mustafayev 65 kg, Coşun Əzimov 70 kg, çəki dərəcəsində bütün rəqiblərini məğlub edərək finala vəsiqə qazanıblar. Final görüşündə Ağa Hüseyin Mustafayev Şimali Koreya idmançısı Gwangkin-ə 8-5 hesabı ilə qalib gələrək 65 kg-da dünya çempionu olub. Coşun Əzimov isə final görüşündə Rusiya idmançısı Magomed Qurbanəliyevə məğlub olaraq 2-ci yerlə kifayətlənib. Leyla Şıxəliyeva, İkisahil TV xəbər vaxtı üçün. Belə hörmətli tamaşaçılar, bu buraxılışımızın sizə təqdim etdiyimiz sonuncu xəbər idi. İkisaylı internet televiziyasının xəbər vaxtı bugünlük öz işini başa çatdırdı. Nəzərinizə çatdırım ki, həmçinin günün əsas xəbərlərini daim yenilənən ikisahil.az saytında da izləyə bilərsiniz. Bizdən bugünlük bu qədər. Sağ olun, salamat qalın.